Sumqayıt şəhər 60 nömrəli körpələr evi uşaq bağçasının böyük A qrupunda tərbiyəçi Ləman Məmmədova tərəfindən ətraf mühitlə tanışlıq mövzusunda duyğu orqanlarımız adlı açıq məşğələ keçirilib. Əvvəlcə balaca fidanlar və tərbiyəçi gələn qonaqları salamlayıblar. Uşaqlar 5 qrupa bölünüb və öz yerlərində əyləşiblər. Artıq bahar fəslidir və ayı yuxudan oyanır. Tərbiyəçi bununla bağlı balacaları sual cavab edir. Ayı yuxudan necə oyandı? Gözləyi ilə. Bəs uşaqlar, o bizim kökəmizin isti olduğunu necə bildi? Əlləri ilə. Aferin, düzdür uşaqlar. Tərbiyəçi duyğu orqanları haqqında balacalara məlumat verib. Uşaqlar qruplar şəklində iş aparıblar və işlərini təqdim etdikdən sonra onu izah ediblər. Topuq bərkliyini, yumuşağı, istini, dikanlı, soyuğu. Aha. Əlimizlə istəyirik. Açıq məşğələ zamanı idman hərəkətləri edilib. Balaca fidanlar qutuda nə var oyununu oynayıblar və müxtəlif duyğu orqanları ilə həmin əşyaları tapıblar. Pambıq! Pambıq! Aferin, Rəsul! Görürsünüz, pambıq olduğunu bildi. Səncə nədir, Ramal? Şəkər tozu! Şəkər tozu! Aferin, Ramal! Duyğu orqanları hərəsi öz funksiyası haqqında məlumat verib və uşaqları marifləndiriblər. Burun özünü qabağa soxdu. Sən də söz demişdin də. Çiçəklərin, meyvələrin, yeməklərin əfini bilmədən yaşamağı nədir? Əlinizə düşən hər əşyala məni qurdalamayın. Yüksəlsəz məni çox incidir. Məni soyuqdan da qorumaq lazımdır. Tədbirdə çıxış edən bağçalar üzrə metodist Aynur Şirinova, 60 nömrəli bağçanın müdiri Leyla Bayramova keçirilən bu cür tədbirin əhəmiyyətindən danışıblar. Bildirək ki, 60 nömrəli bağçada vitamin partidə keçirilir. Şəmsistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.